değerli izleyicilerimiz, 33 telefondan önce 19'undan 20'sine kökenleyen Qanlı Yanvar gecesi Azerbaycan Respublikasının müstəqilliyi uğrunda vətən oğulları, vətən qızları canlarını fəda etdilər. Hər birlərinin ruhu qarşısında baş əyirik. Allah şəhidlik birlikdən ucalan oğul və qızlarımızın vətənlarını cənnət eləsin. Sinəmizdən vurdular, günahsız deyib qırdılar 20 yanvar günü. 20 yanvar günü geriyə çəkilmədik, qorxu nədir bilmədik, şəhid olduq, ölmədik 20 yanvar günü. Biz də sənət dünyanın yaşında iki asiyyətimiz, şadirdik, seyirsin axtanım. 20 yanvar günlərində yadağı bir şey görmələr, salt altında əzilmiş o günahsız görsələr. Qatil gülləsinə qurban gedərsən, gözünün sabahatı gizləyirsən. Hükməsli bayrağı öz qalmayınla vətən kazanı çəkdik səyirsən. Getməyə yerim mi var, adil mi, kərim mi var, qara bəkirim mi var, amma, qara